31 il bundan öncə, yəni 1890-cı ildə inşa edilmiş Zivərbəy Əhmədbəyov 12 ünvanında yerləşən binanın 3-cü mərtəbəsindəyəm və binanın 3-cü mərtəbəsində bu tərəfdən mərtəbənin digər qarşı tərəfinə hal-hazırda keçməyə cəhd göstərəcəm. Əgər buradan keçmək mümkündürsə, gördüyünüz kimi asma körpü hər iki tərəfi birləşdirir, amma asma körpünün alt hissəsində heç bir tutacaq sütun yoxdur. Və burada yaşayan sakinlər, bu binanın sakinləri hər gün, hər saat, hər an ölüm təhlükəsi ilə üz-üzə qalırlar. Hara gedirəm, eyni vəziyyətdir. Burada başqa vəziyyət yoxdur. Uçurumdur, hər yer uçurumdur. Nə xəstəmizi qırağa çıxada bilmirik, nə ölümüzü qırağa çıxada bilmirik. Çürüyü taxtalar, uçuq divarlar, qəzalı vəziyyətdə olan piləkənlər. Bütün bu gördükləriniz paytaxtın Yasamal rayonu Zivərbəy Əhmədbəyov 12 ünvanında yaşayan sakinlər üçün tanış mənzərədir. Gördüyünüz bu bina 3 əsrə şahidlik etsə də, indiki vəziyyəti istismara tam yararsız hala düşüb. Binanın necə acınacaqlı vəziyyətdə olmasının sübuta ehtiyacı yoxdur fikri, necə deyərlər, göz qamaşdırır. Sakinlər deyir ki, 1890-cı illərdə inşa edilən bu bina hər an uçmaq təhlükəsi ilə üz-üzə qalıb. Həyətə bir dənə uşaq oynaya bilmir. Uşaqda şalbanlar, taxtalar, toklara baxın, görün nə gündən. 1890 neçənci ilin binasıdır, üstündə yazılıb, gedib oxuya bilərsiniz. Yəni, bu mümkündür, yuxarı qalxmaq mümkündür, evdə oturmaq mümkündür, evimizin altı sudur, şalalə. Bir evdə otursan, evin altında şalalə axır, ev şaqqa-şaq, necə o dağın ətəyində şalalə, bax, eləcə evin altı eləcədir. Uçuruq, dağılırıq, ölürük, qırılırıq da, bunun nə vəziyyət ola bilər ki? Bina sakinlərinin sözlərinə görə, yaşadıqları bu bina artıq 50 ildən çoxdur ki, bütün qayğılardan uzaq qalıb. Pilləkənlər ilə yuxarı mərtəbələrə qalxmaq isə mümkünsüz hala gəlib. Binanın hazırki real vəziyyəti uşaqlar və yaşlı sakinlər üçün təhlükə mənbəyinə çevrilib. Yuxarı mərtəbələrdə yaşayan sakinlər artıq aylardır məhəllə üzünə həsrət qaldıqlarını deyirlər. Səbəblərini isə elə onların dilindən eşidək. Pilləkənlərdən dönə-dönə yıxılmışam şəxsən mən özüm. Çox çətindir. Özümüz indi üstündən bir balaca qonşularla təmir elətdirmiş. İndi mümkün deyil. Bu turbalar gərək dəyişilə, bura gərək ağır texnika gələ, işçi qüvvəsi gələ, o şalman aralanı burada baxarsınız, çəkərsiniz. Aralanmışdı, elə bil ki, o körpü, asma körpü orada yellənirdi. İndi bir təhər onu qonşu götürüb belə dayaq fason eləyib, amma o küləyə sən kimi yenə də aralanır, uçuruq gödə. Bir gün görəcəksiniz ki, üçüncü mərtəbədə mən gəlmişəm yerə. Dəhşətdir, dəhşət, gəllə baxırlar, ora bu ayaqma, ora qoyma, bura qoyma. Ben neyini edibiz? Adam istəyir öz yaşa dolduqca öz evində olsun. Neyini mən orada burada qalım? Belə şey olar. Sabah yıxılımın ölüm sonra nə olacaq? Kim atıcət eləyəcək? Qəzalı vəziyyətə düşməsi binanın yaxınlığından keçən vətəndaşlar üçün də əməlli təhlükə mənbəyinə çevrilib. Belə ki, ərazidə bir neçə dəfə bədbəxt hadisə ilə üz-üzə qalanlar da olub. Burada bir gün bir faciə olacaq, Allah hamd olsun. Hələ ki, Allah saxlayır. O gün də buradan bir daş düşdü, 5-6 yaşında uşaq, düz 3 metrə ondan aralı, bu boyda daş. Tökülür bina. Bir 6 yaşında uşaq anasından keçirdi. Bir 5 metrə uşaqdan aralı, 3 metrə bizdən aralı, o daş oradan düşdü. Özünüz də görürsünüz ki, bu dəqiqədə, bax, hər dəqiqə düşə bilər orada. 131 yaşlı binanın və burada yaşayan sakinlərin sonrakı aqibətinin necə olacağını öyrənmək üçün müraciət etdiyi problemə cavabdeh ola biləcək qurumlara. Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin mətbuat katibi Fariz Hüseynli binanın hazırki vəziyyətindən agah olduğunu bildirdi. Zivərbəy Əhmədbəyov küçəsi 12 ünvanında yerləşən bina Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2 avqust 2001-ci tarixli qərarı ilə dövlət tərəfindən mühafizə olunan daşınmaz tarix mədəniyyət abidələri siyahısında yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi daxil edilib. Tarixi abidə Yasamal rayon icra hakimiyyətinin balansındadır. Bina qəzalı vəziyyətdə olduğundan təmir bərpaya ehtiyacı var. Bununla bağlı müvafiq dövlət orqanlarına da məlumat verilib. 3 əsrə şahidlik etmiş, tarixi memarlıq abidəsi olan bu bina ilə bağlı Yasamal rayon icra hakimiyyətindən də münasibət öyrənməyə çalışdıq. İcra hakimiyyəti rayon təsərrüfatı şöbəsinin baş memarı Eyvaz Bağırov deyir ki, binada heç bir sökülmə və tikinti işlərindən söhbət gedə bilməz. Gələcəkdə isə binada təmir bərpa işləri aparılacağı nəzərdə tutulub. Baxış keçirilən zaman əsas yük daşıyan divarlarda, divar birləşmələrində, fasad elementlərində, pəncərə boşluqları ətrafında 2-3 mm, bəzi yerlərdə 3-5 mm çatlar, suvaq qatının hörcü məhlulun aşınması müşahidə olunmuşdur. Evin daxili həyət hissəsindəki ümumi istifadə olan eyvanların taxta konstruksiyaları çürümüş və qəzalı vəziyyətə düşərək
istismar üçün təhlükəli vəziyyət yaratmışdır. Uzun müddət təmirsi istismar nəticəsində binanın damı yararsızlığa düşmüş, atmosfer sularının daxilə sızması nəticəsində ağac materiallarından olan döşəmə və tavan hissələrində deformasiyalar yaranmışdır. Kommunikasiya sistemləri yararsız vəziyyətdədir, istilik sistemi yoxdur. Baxış zamanı müvafiq tərtib edilmiş, yaşayış binasının mövcud ikinci norma və qaydalarına cavab vermədiyi və texniki cəhətdən yorulmaz vəziyyətdə olduğu qeyd edilmişdir. Əlavə nə məlumat olsa, biz bu barədə sakinlərə məlumat veriləcəyik. Hələlik binanın təmir olunması ilə bağlı və yaxud bərpa işlərinin aparılması ilə bağlı konkret qərar qəbul edilməmişdir. Belə olan halda sakinlərə bol səbir və uzun ömür arzu edək ki, nə vaxtsa onlara da şəraiti olan bərpa olunmuş binada yaşamaq qismət olsun. Ümid edirik, adiyyatı qurumların dediyi o zaman çox da uzaqda deyil. Əks halda növbəti xəbərimiz bu binanın uçulması ilə bağlı ola bilər.